Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evimiz satışa çıxıbdı. Evimiz Xırdalan şəhərində 596 saylı avtobus xəttinə yaxın bir ərazidə Uğur Marketin və həm də 119 saylı avtobusa yaxın bir ərazidə yerləşir. Gördüyünüz kimi evimizin həyətiyanın sahəsidir. Hadasa 5-6 daş hündürlüyündə kürsüsü var. Keçək evin daxilinə. Evimiz 2 otaqdan ibarətdir. Çox münasib qiymətə satışa çıxıb, tam təmirlidir. Burada evin yataq otağı yerləşir. Gördüyünüz kimi keyfiyyətli divar kağızları birinci sort laminatdan istifadə olunub. Bura evin zalıdır. Qonaq otağı burada yerləşir. Bu hissədə mətbəximiz var. Mətbəximiz də zövqlə təmir olunub. Burada isə evin geniş bir sanitar qovşağı yerləşir. Evimiz avtobus xəttinə yaxınlıqdadır. Qeyd etdiyim kimi 2 otaqdan ibarətdir. Evin qiyməti 36.000 manata satışa çıxıb. Real alıcıya yerində qiymət güzəşti olacaq. Kimin əlavə sualı olarsa qeyd olunan nömrə ilə əlaqə saxlasın. Kanalımıza abunə olmağı unutmayın. Bizi izləmədə qalın. Çox sağ olun. Təşəkkür edirəm.